Dostlar, 2 sot torpağın içində paket kupçalı, 3 otaqlı həyət evidir. Balkonlu. Dostlar, ev yerdən kürsülüdür, qoşadaşla tikilib, balkonlu evdir. Evin arxasına keçmək üçün evin sağ tərəfindən yer saxlanılıb. Evin də tikilişində dostlar, bahalı materiallardan istifadə olunub. Bura evin balkon hissəsidir. Balkondan mətbəxə keçmək olur. Mətbəxində pəncərlər şəbəkəli, panorama stildir. Evin ətrafı yaşayış yerləridir. Əkin əkmək üçün həyətində yer saxlanılıb. Daxil olaq evə. Bura evin koridorudur. Bura evin hamam tuvaleti. Bura evin birinci yataq otağıdır. Qapılar bağlıdır. Bura evin ikinci yataq otağıdır. Evdə 2 yataq otağı, 1 zal var. Ümumilikdə 3 otaqlı evdir. Qiymətini və yerini sonda deyəcəm dostlar. Burada evin zalıdır. Keçək mətbəxə. Burada evin dostlar mətbəxidir. Deməli ev paket kupçadır. 3 otaq, 2 sotun içindədir. Ünvan Savalan qəsəbəsi qiyməti 70 min manatdır. Nağd alıcıya qiymətli indirim olunacaq dostlar.